Salam əziz müəllimlər, növbəti dərsimizdə xoş gördük hər birinizi. Bugün yenidən biz Komitan lövhəsinin aktiv inspirasiya proqramının maraqlı funksiyaları ilə tanış olacağıq. Artıq siz elektron pərdə, projektor, səhifəyə fonun verilməsi, mətnin yazılması, şəklin yüklənməsi kimi əməliyyatlarla tanışsınız. İndi isə səhifəyə torun salınması. Gəlin bu əməliyyatlara tanış olaq. Bəzən təqdimat zamanı bundan da biz istifadə etməli oluruq. Bunun üçün redaktor et menüsünün alt menüsünda tor dizayn başlığını görürük. Həmin başlığın üzərində göstəricini bir dəfə vururuq. Və belə bir pəncərə açılır. Açılan pəncərədə səviyyəni əlavə et var. Səviyyəni burada 1, 2 seçə bilərik. Normal 45 dərəcə bucaq variantlarından birini seçirik. Bütün xətlər variantları görsün. Nöqtəli xətlər, yəni bu torun görünüş xətlərinə aid olacaq. Kəsişmələrlə, nöqtələrlə və s. Gəlin görünüş necə olacağını yoxlamaq üçün punktlu xətləri seçək. X, Y isə yalnız X-i seçəndə gələn tor bir xətdən ibarət olacaq. Yalnız Y-i seçəndə yenə bir xətt alacaq. X, Y-i seçəndə isə artıq bunu biz kvadrat, yəni dam-adama cəbir dəftəri formasında fərqli görə biləcəyik. Yenə də yoxlayaq bunu, yəni dəyişiklər necə olacağını görək. Rəng seçimindən istifadə edə bilərik. Rənglər menüsundan rəng çavarlarından istifadə edə bilərik. Sonra tora, buradan seçəcəyimiz tora qalınlıq verə bilərik. Gördüyünüz kimi ölçümü artırmış olduq. Bağla düyməsini vurub dəyişikliyi yadda saxlayırıq. Silmək istədiyimiz zaman isə redaktor et menüsünda aşağıda gördüyünüz kimi sil başlığı var. Yəni delete düyməsində bunu yerinə yetirə bilərik. Save düyməsini vurduqda, yəni əməliyyatımız silinir və yenidən dəyişikliyi yadda saxlamaq lazımdır ki, bıçaq bağlandıqda bizim yəni istədiyimiz formada etdiyimiz dəyişikliklər yadda qalsın. Sonradan fikrimizdən çıxarıb unutmayaq. İndi yenidən bir daha bu əməliyyatı təkrar edək. Deməli, redaktor et menüsünün alt menüsündən tor dizayn başlıqlı səhvi seçirik. Və buradan quracağımız torun enini, xəttini, formasını, x, y və s. şəklində gəlməyini özümüz müəyyən edirik. Cari səhvini bildir. Rəng menüsündən tora rəng veririk. Fərqli rəngli əlavə et menüsündən da yəni, gördüyünüz kimi rənglər kamerasından istifadə edə bilərik. Sətir formatı, nöqtəli xətlər olsun, istiqamət. İndi birini seçək, x-i seçək, sonra y-i seçib dəyişikliyin necə olduğunu görə bilərik biz və görünən. Yəni bizim səhifəmizdə torun görünən olduğunu seçirik. Qalınlığının ölçüsünü, yəni dəyişilməsini buradan artıq planda dəyişikliyi özümüz görürük. Görürüz, sütununa doğru bu şəkildə səhifəmiz torlara bölündü. İndi bu toru ləğv edib Y-i seçib əməliyyatın necə olduğunu yoxlayacaq. Yenidən redaktor et menüsünə daxil oluruq. Redaktor et menüsündən tor dizayn bölümünü seçirik. Tor dizayn bölümündən rəng dəyişikliyi edirik. Daha sonra biz X-i seçmişdik, indi Y-i seçirik, yəni önünə olacaq. Görünəni mütləq seçməliyik, yəni ki, seçdiyimiz toru görsün. Əgər rəng xoşunuza gəlmədisə, rəngi yəni yenidən dəyişə bilərik, açıq rənglərə üstünlük verə bilərik və yaxud da tür rəngdən istifadə edə bilərik. Yəni bunu özümüz seçirik, gördüyünüz kimi biraz tür rənglər gəldi və torun enini biraz nisbətən fikir verirsə. Artıq eyni də dəyişdik. Yəni, istənilən qədər əməliyyatı dəyişə bilərik, rəngini seçə bilərik,
onun qalınlığını, formasını seçə bilərik. Bu şəkildə ifadə edib bağla verə bilərik. Təqdimatlar zamanı əgər biz flipchartın pəncərəsində yazmaq istəyiriksə, hər hansı yəni cümlələr yazmaq istəyiriksə və yaxud da hesablama aparmaq üçün bayaq seçdiyimiz damadama dəftər formasındakı fondan istifadə edə bilərik. Yəni, bəzi təqdimatların, riyaziyyat Azərbaycan müddəsində xüsusilə bağlı təqdimatların hazırlanmasında tor dizaynından istifadə etmək məqsədə uyğundur. Başqa bir neçə funksiyayla da tanış olar. Alətlər menüsünə daxil olar. Alətlər menüsünün əlavə alətlər bölümünə baxaq. Burada nələri görürük? Ekran klaviaturası. Ekran klaviaturası nədir? Ekran klaviaturasının üzərinə bir dəfə vururuq. Lövhədə işlədiyimiz zaman kompüter üçün tək lövhədə fərdi işlədiyimiz zaman hərfləri yazmağa ehtiyacımız olur. Klaviaturada gördüyünüz kimi klavişlər yəni adi kompüter klavişindən seçilmir. Ekran klaviaturasıdır, yəni kiçik formada ekranda istifadə etmək üçün və dili dəyişəcəyik ki biz nə isə yaza bilək. Hər kişi düyməsini basaraq böyüdürük. Hər hansı bir yazı yaza bilərik. Sən bax ki, yazmaq yerinə qoyduq hərfi, böyüdürük. Azad, məsələn, sayıq. Ara veririk. Yaza bilərik, samitlər. Samitlər. Yəni, istədiyimiz yazılarına daxil edə bilərik. Eyni klaviaturda olan bütün əməliyyatlar burada var. Yəni, ekranda bu klaviaturdan istifadə edə bilərik. Yaza bilərik, yazdığımızı silə bilərik. Yəni, eyni də şeydir, ölçüsünü böyüdə bilərik, qeyd edib bu şəkildə. Yəni, biraz böyük görmək üçün. Yerini dəyişib, daha sonra bir hərfi silə bilərik, yenidən əlavə edə bilərik. Kursoru burada qoyub, kursordan olan bir sözü, sami sözünü, klaviaturada dirik qarşını basaraq silə bilərik hərflərini, yəni yavaş-yavaş. Yəni bu şəkildə klaviaturada biz işləyə bilərik. Bu kənarda vuranda rəqəm klaviaturasını aktivləşmiş girmiş oluruq və gördüyünüz kimi artıq rəqəmləri də yazmaq olur. Yenidə klaviaturanı bağlayıram. Redaktiv menüsünə gəlib əməliyyatı silirəm. Bəzən biz bunu bir qutusuna da əlavə edə bilərik. Lakin sıçanın göstəricisindən çıxmaq lazımdır, seçdir düyməsini vurmaq lazımdır. Çünki biz göstəricidən çıxmasa onun yaddaşında əvvəlki əməliyyat qalacaq. Yəni, bunu unutmaq lazım deyil. Mütləq bunu yadda saxlamalıdır ki, hansı bir əməliyyatı etsək, yazsaq, toz salsaq, son versək, növbəti əməliyyata keçmədən öncə yəni seç göstəricisindən çıxmaq lazımdır. Bugünkü mövzumuz burada yekunlaşır. Diqqətinizə görə hər birinizə təşəkkür edirəm.